Salam, hər vaxtınız xeyir olsun istəkli tamaşaçılar, xoş gördük sizi. Yenə də mən İlham Mirzəyev sizi Etirafın studiyasından deyil, məhz Doğma kanalının həyətindən salamlayıram. Çünki yenə də yol üstündüyük. Odur ki, siz bizi izləyin, kanalı dəyişdirməyin. Çox maraqlı bir etiraf olacaq. Biz Respublikanın xalq artisti Siyavuş Aslanın qonaqlarıyıq. Bizi izləyin, görək orada nə baş verəcək. Siyavuş Aslan bizə hansı etiraflar edəcək? Odur ki, diqqətiniz bizdə olsun. Mən digidəm, dobbulla çanikdik gəkirdim. Adam bu dobbuldun, qədir mi de bilmədin? Bilmədin. Nə gecəksən həni? Bilmədin, atar bilmədin. Günah məndə deyil. Bilirsən necə oldu? Məni ilə olduz? Yox, səhv elədim. O bunu sevir, bu da onu. İndi o bunu... Söz subay olmağına subayam, amma çoxdanın kişisiyəm. Yoldaşlar, keçirik o bir məsələyə. Nə o üçün? Nə o üçün? Vajni məsələyə. Başa düşdünüz? Bugün biz məşhur, kalifey bir sənətkarın, əvəz olunmaz bir sənətkarın evindəyik. O insanın adı Azərbaycan mədəniyyətinə, Azərbaycan incəsənətinə qızıl hərflərlə düşüb. Və o insanın bu günləri hansı zirvədə olduğunu balacadan böyüyə kimi bütün Azərbaycan xalqı tanıyır. Bəli, bugün əvəz olunmaz sənətkar, dahi sənətkarımız, Respublikanın xalq artisti Siyavuş Aslanın qonaqlarıyıq. Siyavuş müəllim, xoş gəlmişik biz sizə. Sağ ol. Necəsiz? Valla, siz soruşsanız çox yaxşıyıq. Çünki sizlər yığılmışsınız dostcasına, yoldaşcasına. Mən çox şadam. Biz də şadıq, Siyavuş müəllim, sizi görməyimizə. Siz Azərbaycanın əvəz olunmaz sənətkarısınız. Bəli. Siz artıq öz sözünüzü qızıl hərflərlə yazmışsınız. Siyavuş müəllim, Azərbaycanda və yaxud da Azərbaycan kənarda balacadan böyüyə kimi elə bir insan olmaz ki, Siyavuş Aslanı sevməsin. Bəli. Hamı sizi sevir. Siz onu hiss eləyir misiniz xalqın özündən, uşaqlardan, dilindən, insanlardan? Onu hiss eləyirsiniz mi? Bəli, bəli. Hiss eləyirəm. Hiss eləməsəm də məcburam ki, hiss eləyəm. Sən panoram eləyirsən ansamblin qızların üstünə. Ansamblin qızları gəlirlər. Qızlar hələ gəlmir. Həşi, bilirəm, sən gəlgin olanı. Mən niyə? Tez ol, kes görürüm. Hə, oynuyor, keçir soyuna. Nə oynuyor? Nə, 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 Bildin. Mən bəyəm, məni axtarıb tapırsan, çıxmısan həyətə, axtarırsan məni. Hədə? Üzü çəksin ora, biz panorama eləyirik, panorama elə. Ansamblin qızları getdi. Evdə də uşaqlar bir atamız işə gedib. Siyavuş müəllim, gəl açıq etiraf eləyək ki, sizin yaratdığınız obrazlar hərəsi bir şah əsəridir. Yəni, həmi güldürmüşsünüz, həmi ağlatmışsınız. Həm kinoda, həm televiziyada, ümumiyyətlə, Siyavuş Aslan üçün həyat nədir? Həyat nədir sizin üçün? Həyat gözəl bir şeydir. İnsanların çoxu görürsən, başa düşmür ki, bu nədir, nə işindir? Nə
Gözəldirsə, o gözəldir. Nə qəşəngdirsə, o qəşəngdir. Nə qəşəng olmaq istəyirsə, biz manicilik edirik bəzilərimiz, deyirik falan, amma o heç də mümkün deyil. Siyavuş mənim, ümumiyyətlə öz həyatınızdan razısınız? Bəli. Həyatımdan razıyam. Ofeliya xanım, ümumiyyətlə həyatınızdan razısınız mı? Yox. Çünki, necə deyim sizə, adamın ruhu ağlayır, ağlayır, deyirlər. Ruhu ağlayır. Bilirsiniz, insan göz deyir, adam görürsən ki, bir adam, prostelə bilə xoşu gəlir o adamdan, gözü dincəlir. Bir kəlmə yaxşı söz adamın ruhunu sevindirir. Mən çox gözəl qızam, Allah bir uldurdan, heç bir vaxt söndürəm mən. Ümumiyyətlə, yuxulara inanırsınız? Bəli. Əsasən, kimləri görürsünüz yuxuda? Kimləri istəmişəm, həmişə axtarmışam, tapmışam. Siyavuş müəllim, bax, yadınıza gəlirsə Hicran tamaşasında, siz, Allah rəhmət eləsin, Nəsibə Zeynalova, Hacı Baba Bağırov, üçünüz gözəl bir obraz yaratmışsınız, üçünüz. Siz ümumiyyətlə Nəsibə Zeynalov üçün darıxırsınız mı? Bəli. Həmişə yeri görünür? Bəli. Bəlkə, qap, pəncərə ki, pərdi istəyirsən? Yox, mümürlər evində dəkə. Mən aşıqam kənənə, bir ki, sağ qoy kənənə. Yaxşı meyqon köynəyi var, onlər ki, kəmzənənə. Yalan deyiləm, biz o tərəfə gedirəm. Əntiqa başyaylıqları var, Qarabağda, Motdu, adə, gülləri şapan şapan. Döy bözüvi, döy bözüvi. Əşidi yan, söz deyirəm, mən mal almaq istəyirəm. Adə, bəlkə çəkmək istəyirsən əntiqa uzun burayı. Davanı mından italyan malın bu. Gedigan! Mən elə baxmım, mənə görə səni boşadım ha. Yəni, harada olursa olun, siz o Nəsibə xanımı həmişə düşünürsünüz, yad edirsiniz onu. Bəli. Xatırlayırsınız. Yad edirsiniz. Yenə də, məsəl üçün, əgər yenə də sağlamlığınız olsaydı, yenə də Nəsibə xanım sağ olsaydı, yenə də yəqin ki, hansısa bir rolu oynayardınız onu ilə bir yerdə. Çətin. Çətin. Oynayardım deyəndə çətinliyə düşür. Yadınızda deyirsə, mənim qonağım Ofeliya xanım olmuşdu. Ofeliya Aslan mənim qonağım olmuşdu. Və Ofeliya xanım o vaxtı dedi ki, qoy Allah Siyavuş müəllimə can sağlığı versin ki, eybi yoxdur, qoy mən ölüm, amma Siyavuş müəllim yaşasın ki, o balalarına baxsın. Dedim, ilahə pərvərdikara, mən sənə bəndənəm, qurbanam sənə. Əgər mənim dünyada, sənə qarşında səhvim varsa, dalca birinə demişəm, ay, belə-belə olasan, ya birinin malını qoymuşam cibimə, ya birinin ərinə, qardaşına, qeyninə, oğluna, belə pis gözlə baxmışam, yəni belə, sən məni bu evdən götür, mən bir də bu evə girməyim. Əgər mənim günahım yoxdursa, Ələ Siyavuşu burdan götür yinə, çünki o mənə tərəfini saxlamadı. Qoy geçsin, Allah onu özü qorusun. Yəni, uşaqlarımın atasıdır. Elə bir adam var ki, istər-istəməz xalqın dinlə. Desək, onlar insan kimi yaşayırlar. Bəli. İnsan kimi də ölməyə haqları var. Bəli. Siyavuş müəllim, ümumiyyətlə, Ofeliya xanımı yad edirsiniz, tez-tez mi yadınıza düşür? Sözümüzü belədir ki, bizim aramızda yan yörə filan-filan çox sözlər dedikodu olub. Var, amma istəy istəməz
o sevgi muhabbet ki var, o daima yaşayıp yaşayacağım. Can, can. Çünkü kimse istiyor ki sevgi olmasın, falan şey falan ama boş şey. Deməli bu oldu 85, hamısı 85-ci ildə oldu. Aha. Hamısı 85-də oldu. Deməli mən böyük oğlum dostu yatırdı 4-cü banitsada. O gedirdi onun yanına gəlirdi. Orada bir metsistra gördü. Pişə xanım Gökgöz çox gözəl qız idi. Bunlar nəsə belə danışıblar da. O da təmiz uşaqdı, bu da təmiz uşaqdı. Qızı şəklində vermişdi buna. Gəldi ki, mamanam niyə üçün mən çox xoşum gəldir o qızdan. Buna alardı mən. Bizdə onda iki otaq var idi. Aha. İndi o oldu üç, yavuşdadı biri. Biz. Hə, dedim, ha, nə yaxşı, Aysi yavuş. Mən də gəlin gedəndə bu Krupskada köhnə mələ deyirlər də, Mirzağ Əliyevla keçişən küçədir. Ora gəlin, heç baxmamışlar ki, nə evi var da, bu Siyavuşlu gildə kasıb oğlan idi. İki dənə otağı idi orada, ikisi də dalana çıxırdı. Su da bayırda dalanda idi, oşum hamısı hər bayır... şey çöldə idi. Hə, çöldə idi, evdə 15 kvadrat metr bir otaqdı, 15-də bir, birində anası atası olurdu, bacısı, qardaşı. Birini də mənə verdilər. Deməli, biz oradan köçəndə Siyavuşa iki otaq verdilər Vasma kilometrdə. Elə oldu, o üçün biz köçdük oradan. İş onda deyir. Axı, bu otaq oğula çatır da, düzdür. Dedim, ay Siyavuş, sənə çatır da, otaq boş qalıb biri. Gəl Çingizi evləndirik, aparaq ora. Allah qoysa, haçan bizim evimiz gəmbol olar. Verər yonuşun, hər ata-ana balı üçün eləyir də, mən bəyəm, nəsə aparacaqəm, anama aparım, atama aparım. Buna gedir, deyir bu Siyavuş, bu evi biz deyirik, Çingizi evləndirik, getirək bunu bura. Siyavuşun da ki, yaxşı günləri idi də, o indi olub həciyi məsəl üçün də, belə də. Ki, bu nə plan qururlar, bilmirəm. Bunlar deyir ki, yəni ki, bu vergi alır, gəl bu adla bunu aparım, qoyum ora, ora. Sonra özümüz bilərik də, nəyəyərik. Bunlar bunu eləyirlər, gəlir daim ki, biz Siyavuşun patısı zat qərarı alıblar, sən vergi nədir bu? Abbas Quliyev var, o bilir bu işləri. Gedim, mən gedik də, nə olar? Sabah boşam gedik. Noyabrın 28-də nə Siyavuşun patısı, nə Siyavuş özü, bilmirəm dayındır bu qurma, Siyavuşun patısından gəlib. Mənim dayım məni aparır bunun kabinetinə. Mən nə bilim ki, orada dəli xanım. Siyavuş müəllim, Ofeliya xanımı sevmişsiniz? Bəli. Doğrudan mı sevmişsiniz? Bəli. Bax, bu dəqiqə Ofeliya xanım olsaydı, sağ olsaydı, nə deyərdi Siyavuş müəllim ona? Nə deyərdim? Deyəndə ki, mən ona çanışa olurum. İstirahət, gözəl günlər arzulardım ki, necə arzulamışam vaxtında, arzulardım ki, yaxşı olsun. Yaxşı olsun. Siyavuş müəllim, əgər yenidən həyatınız qayıtsaydı, Ofeliya xanımla mehriban yaşayardınız mı bir yerdə? Yox. Yaşaya bilməzdir. Çünki nəyə görə mən də azdırmağı, azmağı çox sevmişəm onlarla. Bax, indi nəyə itiraf edərsiniz ki, Ofeliya xanımın ruhu qarşısında nəyə itiraf edərsiniz? İstərdim ki, daima o yaddan çıxmasın. Ruh getdikcə, uzaqlaşdıqca elə bilirəm ki... O özü yaxınlaşır. O özü yaxınlaşır. Onda siz görürsünüz də Ofeliya xanımın ruhunu? Bəli. Tez-tez görürsünüz yaşadığınız evdə onun ruhunu? Bəli. Görürsünüz. Nə deyir sizə? Onun ruhu nə deyir sizə? Daima onu inci qoymayaq. Daima... Yaxşı olsun, yaşlılıq. Onda sizə elə gəlmirmi ki, siz danışırsınız, mən öz göz yaşlarımı saxlaya bilmirəm. İnanın, çünki mən onu gizlədə bilmirəm ki, gəlin, mən sizin yanınızda deyirəm, mən Ofeliya xanım mənim
sonuncu dəfə mənim verilişimdə oldu. Və Ofeliya xanım, mən elə bilirdim ki, sizdən şikayət eləyəcək, sizin küsülüyü olacaq, deyəcək, Siyavuş müəllim mənim sinəmə dağ çəkib, Siyavuş müəllim mənim balalarıma həsrət qoyub. Amma mən onu bilirəm ki, Ofeliya xanım dedi ki, Allah Siyavuşa can sağlığı versin. Və bəzi məqamlar var idi, dedi ki, İlham, onları kəs, qoy Siyavuş baxıb əsəbləşməsin. Baxar, İlham, Allah eləməsin, infarkt olar, insult olar, sonra bir şey olmasın ona. O sizi çox istəyirdi, Siyavuş müəllim. İnanın, tamaşaçılar deyəcək ki, İlhamın gözyaşları dayanmıyor. Əlbəttə gözyaşlarım dayanmayacaq ki. Çünki mən o insanı, Ofeliya xanımı, mən ilk dəfə verilişdə bir saatlik çəkdim və Ofeliya xanım mənə zəng vurdu, dedi ki, İlham, çox sağ ol Günan, sən mənə bir saatlik veriliş ayırdın. Mən özümü əsl aktrisa kimi hiss elədim. Yəni, amma indi mən onun yaşadığı evdəyəm, elə bir onun ruhu qarşısında mən baş əyirəm yenə də. Siyavuş müəllim, bəlkə də sizi nəzər elədi, bəlkə də sizi göz elədi. O dünyasını dəyişəndən sonra siz, bəlkə də siz onu sevirdiniz, doğrudan da sevirdiniz siz onu. Neysə. Siyavuş müəllim, həm də Ofeliya xanımla siz yaxın qonşu oldunuz da, bir neçə müddət qonşu oldunuz. Necə qonşu idi Ofeliya xanım? Yaxşı adamlar ki var, yaxşını gizlədirlər. Onda bir dənə mən istəyərdim ki, əziz tamaşaçılar, Ofeliya xanımın etiraflarını dinləyək Siyavuş müəllim haqqında. Ondan sonra Siyavuş müəllimlə söhbət edək. Siyavuş müəllim niyə ayrıldı sizdən? Səbəbi nədir? Valla, səbəbi mən ayrıldım. Yəni, o dövrdə ki, mənim tərəfimi saxlamadı. Siyavuş müəllim evləndi sizdən sonra? Yox canım, evlənmədi. 2 il o qaldı, deməli, teatrda qalırdı. Həmin o Siyavuşun bacısının evində qalırdı. Siyavuşun bacısının evi dövrü. Bu atadan qalma ev Siyavuşa çatır, Siyavuşun qərdişinə çatır. Gedəydin, başqa yerdə ev alıb oturaydın, mənə dost olaydın da. İndi hal-hazırda Siyavuş müəllimdən bir qonşu kimi yaşayırsınız. Onu da mən elədim, necə canım, mən sənə deyim. Deməli, bu 2 il ki, orada-burada qalırdı. Buna ev verirlər orada-burada. Bu mənə zəng elədi ki, Ofeliya, qonşumu zəhmətə getdi. Həmin indiki o bir otaq. Dedi, Ofeliya, sən əgər mənə icazə versin, mənə Baksovetdən o evi verərlər. Mən də dedim, nə var, uşaqların atasıdır da. Qonşuda olsa yaxşıdır. Nəyin ki, bu 2 oğlan böyüyür axı burada. Öz qonşunuzdan razısınız mı? Hə, yox, razıyam. O uşaqlarına baxır. Mən ondan indiyəcən heç bir şey, yəni ki, nə istəmişəm, nə pul istəmişəm, nə bir, heç nə, Allah şahiddir. Ondan heç nə görməmişəm, heç nə istəmirəm. Amma mən dua edirəm ki, o yaşasın. Qoy yaşasın. Bilsiniz, şeytan çox güclüdür. Quran-ı Kərimdə 5-ci surə, 90-cı ayə, yəni orada Allah Taala yazıb da şeytanın, yəni deyir ki, şərab içmək, qumar oynamaq, faloxlar atmaq şeytan əməlidir. Bu, Süleyman Peyğəmbərin dövründə 2 dənə mələk olub, bu işləri qurublar. İşi ondadır ki, sehr cadu indi də var axı canım. Siyavuş müəllim, göründüyü kimi Ofeliya xanım da etiraf elədi ki, deyir, qonşu kimi yaxşı qonşudur Siyavuş müəllim. Siyavuş müəllim, heç elə vaxt olurdu mu o vaxtı, siz Ofeliya xanımla bir yerdə, bir səhnədə paylaşanda sevgi-məhəbbət obrazları oynayırdınız? Məsəl üçün, əl-arvad idiniz, amma gedirdiniz orada, bir səhnəni bölüşürdünüz. Sizə həsəd apanan var idi mi? Sizə qibdə eləyənlər var idi mi? Sizin paxıllığınızı çəkənlər var idi mi? Ola bilər. Var idi. Ola bilər. Evimiz çox narahatdır. Kommunalkada oluram mən. Gəncədə ev almaq istəyirsiniz? Gəncədə yaşamaq istəyirsiniz? Bilirsiniz nə üçün? O qədər xoşum gəlir. İmamzadə torpağıdır da. Orada İmam Hüseynin nəticəsi, Şahzadə İbrahim. Mən ildə 2 dəfə, 3 dəfə ora gedirəm, məsəl üçün. Həmişə deyirəm, cəmaatın evində olmuşam, qonaq olmuşam, eləmişəm.
Orada mən bir dənə ev görmüşəm. Hələ mən o cür gözəl ev görməmişəm. İcra hakimiyyətinin yanında fontanlar var. Fontanın tinində bir müktikiblər. Deməli, evin küncü olur da, belədir. Hə? Bu künc yoxdur. Bu küncü dövrəmə eləyib, pəncərələr, balkon. Hələ yoxdur, yayda gedmişəm. Hələ pulum zadım, hələ 25 şirvanda idim. Gəldim orada, dedim, buranın böyüyü kimdir? Dedi, vallahi böyüyü heç kim görməmişik, burada bir oğlan var. Gəldim, o yandı, bu necədir, orada satılır, dedim, satılır o filan. Dedim, nə gözəl evdir, mən belə şey doğurdum, işıqlı evi xoşum gəlir. Deyirəm, bəs kimdir, deyir, o filan, biz yazırıq. Evlər tikilməmişdən qabaq kvadratı 400 idi. İndi olub 850 manat. Dedim, mən geri il yarım işləyim, o 25 şirvana, bir kvadratın bulunu. Belə baxdım, dedim, Allah Allah, Allah hamısını can sağlığı versin. Əvvəl axın birinin evində qonaq olacağım da burada. İnşallah. Siyamış mənim, bəs Ofeliya xanım niyə görə Gəncəni çox xoşlayırdı? Gəncə şəhərini xoşlayırdı? O, özü bir növ Gəncəliydi. Torpaq çəkirdi onu. Ha, torpaq suyu. Axırıncı dəfə mənə verilişdə dedi ki, mən istəyirəm heç olmasa Gəncədən mənə bir otaqlı ev olsun, mən gedim Gəncədə yaşayayım, öləndən sonra evi yoxdur. O ev qoy dövlətə də qalsın. Bax, mən danışıram, əziz tamaşaçılar, inanın, mənim o, necə deyirlər, bədənimin tükləri biz-biz qalır. Yəni, onun yaşadığı evdə, onun oturduğu evdə, bax, bu deyil, onun gəzdiyi bir otaqda əyləşmişəm, onun həyat yoldaşı ilə bir yerdə. Yəni, doğrudan da insanlar ölür, amma ruhlar yaşayır. Gəlin, elə eləyək ki, əzizimizi dünyadan itirəndə heç vaxt peşiman olmayaq. Bax, bugün Ofeliya xanım həyatın dəyişibsə, dünyası dəyişibsə, İnanın, onun ruhu sizin üçün, o iki balası üçün narahatdır. Mən inanıram onu və bu evdə onu əyləşib oturmuşam, onu hiss eləyirəm ki, onun ruhu narahatdır, Siyavuş müəllim, sizdən sonra. Siz onu hiss eləyirsinizmi? Hiss eləyirəm mən onu görə ki, onun ruhu mənə görə çox narahatdır. Narahatdır. O... Məni həddindən artıq çox istəyir. Çox istəyir. Bəzi vaxt yanılırıq ki, belə-belə düzdür bu, belə deyilir. Amma biz gedək haqlı olaq. Naq. Onda Siyavuş müəllim, sizin ömrünüzün elə bir vaxtıdır ki, bugün heç kimdən siz qorxmursunuz, heç kimdən çəkinmirsiniz. Bax, hal-hazırda bugün bax, Ofeliya xanımla danışırsınız, göz yaşları tökürsünüz siz. Gəlin açıq etiraf edin ki, onda Ofeliya xanıma qarşı siz haqsız olmuşsunuz. Etiraf edirsinizmi? Çox vaxt. Yəni, düşünürsünüzmü ki, kəs ömrünüz yenidən başlayıdı və bu ailəni dağıtmıyıdız. Elə bir yerdə də mehriban yaşayıdız. Ola bilərdimi elə bir şey olsun? Mən ola bilərdim. Mən onu hiss edirəm ki, siz bu dəqiqə hiss edirsiniz ki, Ofeliya xanımdan 201 yerdəsiz. Hiss edirsiniz onu? Hər gün hiss edirsiniz. Mənim sözüm yoxdur. İnanın, inanın mənim sözüm yoxdur. Amma mən onu bilirdim ki, mən Ofeliya xanım dünyasını dəyişməmişdən qabaq, o mənim qonağım oldu və bugünkü etirafda həm Ofeliya Aslanın etiraflarını eşidəcəksiniz, həm Siyavuş Aslanın etiraflarını eşidəcəksiniz. Görün, bu iki sevən insan biri-birin sevə-sevə, amma biri-birindən yadlaşdılar. Amma yenə də qonşu kimi yaşadılar. Mən onu bilirdim ki, Ofeliya xanım nəvazişə ehtiyacı var idi. Ofeliya xanım nə baladan, nə həyat yoldaşından demək olar ki, doymadı. Və Ofeliya xanım özü sübut eləmək istəyirdi ki, mənəm, mən anıyam. Mən bir xanımam və Siyavuş Aslanı sevən bir xanımam. Və Siyavuş müəllimdən sarı o yandı, yandı, elə bir külə döndü. Onun həyatı doğrudan da bu, böyük bir etirafdır bugün. Bugün Siyavuş müəllim 80 yaşın artıq
haqlayıb. Bax, bugün onun o göz yaşları onu sübut edir ki, Siyavuş müəllim Ofeliya xanıma qarşı çox amansız və haqsız olub. Amma Allah inanıram ki, bağışlayan Allahdır. Keçir Siyavuş müəllimin günahlarından. Qadın çox zərif məxluqdur da. Həyatda, məsəl üçün, qadın incə bir güldür. Gərək qadınları biz həmişə qoruyaq, saxlayaq. Məsələn, qadınları çox da yükləməyək. Çünki onların o zərif çiyinləri o yükə onsuz da dözə bilməz. Bəs bir qadın kimi heç əzizlənmişsinizmi? Yox. Onu olan şey də bilmirəm. Bilmirəm, yox. Kinolara baxıram da. Hə, kinolara baxıram. Dava ilə aram yoxdur. Mənim ən pis sözüm, gicim biri gic, axmağım bir axmaq. O, axmağım bir axmaq, belə bək deyəm. Amma deyim, ay belə belə, ay elə elə, yox, yox, yox. Mən, nə biləm, o barədə, bəlkə bu mənim vergiyim, yox. Bilirsiniz, o mənim canımda olmasaydı. Bəlkə atam seyid olub, anam seyid olub. Bəs, Ofeliya xanım, oğlanlarınız sizə kömək edir? Böyük oğlum, demək olar ki, mənim qulluğumdadır indi. Kiçik oğlum, gər bazarlıq edir, bilir də, mən bir balaca evdə narahatçılığım var idi. Yox, mən uşaqlarımdan çox razıyam. Siyavuş bəyim, hər birimizin səhvlərimiz olur. Yox, olur. Hər birimizin günahlarımız olur. Olur. Amma Allahdan diləyək bizim günahlarımızı bağışlasın. Allah bizim səhvlərimizi bağışlasın. Allah axı bağışlayandır. Səhv eləyən deyil, səhv edənləri də düz yola çağırır. Bax, bayaq özünüz qeyd elədiniz ki, Ofeliya xanımın ruhu ilə siz həmişə bir yerdə olursunuz. Çünki mən eşitdiyimə görə siz onun ruhunu tez-tez görürsünüz bu evdə siz. Siyavuş mənim, evladlarınızdan razısınız. Bəli. Atıya nə lazımdır? Bax, siz həm sənətkarsınız, həm də atasınız. Ata nə istəyir evladdan? Ümumiyyətlə, atıya nə lazımdır evladdan? Böyük şey. Ataya həqiqət lazımdır. Ataya insanın özünün həqiqəti lazımdır. Mütləq. Elə vaxt olub ki, mən məsəl üçün demişəm ki, belə elə, amma səhv olub. Mən sonra anlamışam ki, bu düzgündə. Siyavuş müəllim, ümumiyyətlə incidiyiniz adamları, küsdüyünüz adamları tezmi bağışlamağı bacarırsınız? Bağışlaya bilirəm. Bax, bugün elə rejissorlar var ki, sizinlə çəkiliş meydanında sözünüz olur, söhbətiniz olur, o insanları bağışlaya bilirsiniz? Bəli. Hamını bağışlayırsınız? Mən ona hamısına bağışlamışam. Bağışlamışsınız? Bağışlamışam. Siz həyatınızı alt-üst edən adamları bağışlaya bilərsinizmi? Bağışlamışam. Çünki mən çox inanıram ki, bu dünyada elə qüvvələr var ki, yaxşı adamlara çox sataşırlar. Amma mən bir şey demək istəyirəm. Bax, indi görün, əgər məndə pislik, axşam yatandamı ağlamışam, olub, çox ağlamışam. Öz həyatıma görə, ya nəyəmə görə, olub məndə o işlər. Amma mən deməmişəm ki, filan kes mənə rol vermədi, Allah onu belə-belə-belə. Dedim, yox, o şeytan deyir ki, görün mən ona qarşı, onun kim olacağım? Estağfurullah, Rəbbi və ətub ilə, məndə elə şey olmayıb. Məni Allah dağla elə də həç xanım. Tanımadığım bir adamdır. Pul göndərib, oğlum əxi Hacı Eldər bu halal studiyada işləyir. Göndərib paketdə, kimsə gəlib qoyub stolun üstünə gedib, gəlib baxıb görüb ki, samolyot pulu. Adam 10 manat da qoyanda deyərsən, Allah buna bax, bir də bunu götürərlər. Qoyub çıxıb gedib ki, bu Hacı Eldərə deyin anası yazıb, Hacı Eldərin anasının Ofeliya xanımın həc pulu. 10 gündə qalmış, yenə gəlib bir dənə paket, 1000 dollar pul, Ofeliya xanım həcdə xərcləyib. Orada da mən ekonom elədim, 300 dollar saxladım ki, burada gəlir, mən axı xərcləməliyəm, nəyəsə, dolanmalıyam. Deyəsən, axı, subay olan sənsən. Haradan dedin? Sən-sənsə gəl, tanış olarsın. Hə, subay olmağına subayam, amma çoxdanın kişisiyəm. Geç öyle, göre işin geçine mani olma. Nene aşka subay olan kimdi? Çağır gelsin, baktım yok. Bu dergi, bu dergi. Kişi olma.
demək olama. Cəmiş müəllim, ümumiyyətlə səhni üçün darıxırsınız? Bəli. Çox darıxırsınız? Çox. Çox. Əsasən, hansı obrazlarınız üçün darıxırsınız? Yox. Obrazları oynamışam. Obrazların bəllidir. Hamısı doğmadır. Hamısı doğmadır. Sizdən adam olmayıb, olmayacaq da. Götürək elə mənim bu bacım oğlum makindoş. Nə qədər bu makindoşa demək olar, ay oğul, bu xırdaxur şalverdən əl çək. Nə görmüsən bu xırdaxur cırcındırda? Naski, naski dirjatil. Nə bilim, qalıstuq, qalıstuq dirjatil. Ada nəyvə lazımdır axı? Hə, kıstati, qalıstuq dediyim, yadıma qalıstuq düşdü. Bu hərif. Hələ asmerilsən mənim özümə bu günləri, fransuz ki qalıstığın yerinə ərəbs ki qalıstıq itəliyim. Mənə ha bu. Mən ölüm, məni nervudan gizgilimə çıxdı, gəlmişəm evə. Qızım mənə deyir ki, papa, bu yarlıq bura əlindən tikilib ki. Akajvıtsa bu heç ərəbs ki də deyil. Nə bilim, nə zibilis gidir. Belələrinə nə ad vermək olar? Qrabitel. Tüfeyli! Amma heç bir vicdansız, alverçi bunu eləməzdi, sən elədin. Qurban dayı, atamın görü üçün fransuz giydi. Yalansa fransuz ki, ilan vursun dilindən. Bax belə istəkli tamaşaçılar, bu da etiraf idi, həyat etirafı. Hər bir insanın yaşadığı ömrü boyu səhvləri də olur. Hər bir insanın günahları da olur. Amma əlbəttə ki, bizi bağışlayan Allahdır. Və onu əgər hər bir işimizi biz etiraf ediriksə, dilimizə gətiririksə, inanıram ki, həm Allahımız, həm də ki, ətrafımızda olan insanlar bizi bağışlayar. İndi bu etiraflardan nə qədər doğru, düzgün idisə, bunu əlbəttə ki, siz tamaşaçılar daha gözəl bilirsiniz. Bu da böyük bir sənətkarın özünü, sözünü demiş bir sənətkarın etirafı idi. İnanıram ki, ürəyiniz oldu. Beləliklə, sağ olun, sağlıqla qalın. Gələn həftə görüşənə qədər. Amma onu da unutmayın ki, bu verilişin birinci hissəsi idi. İkinci hissəsinə baxmağı yaddan çıxartmayın.